Aziz dostlar, gözəl insanlar. Deməli, dostlarımız bir video göndərmişdilər. Həmin videoya baxandan sonra, orada deyilənlərə qulaq asandan sonra bu video söhbəti çəkmə qərarına gəldim. Oradakı videonun da başlığı belə idi ki, Ət ağaya inanırsınız mı? Bununla bağlı hansısa kimlərsə, hansısa qrup bir video çəkib və orada insanların Ət ağaya inanmadıqlarını bildiribdilər və bunun üzərindən müəyyən bir fikirlər ortaya atıb və insanları çaşdırmağa çalışır. Bununla bağlı mən istəyərdim, birincisi o videoda anladılarkən, bəhs edilərkən, istədiyi bir hədəfi vurmağa çalışarkən heç olmasa səmimi olmaq lazımdır, heç olmasa dürüst olmaq lazımdır, heç olmasa həqiqətən Ət ağa deyə adlandırılan Mir Mövsüm ağanın kim olduğunu bildirmək lazım idi. O adamın ömründə heç olmasa bircə dəfə namaz qılıb qılmadığını demək lazım idi. Ömründə Quran oxuyub oxuya bilmədiyini izah eləmək lazım idi. İslamla bağlı hansısa bir iş görüb görmədiyini göstərmək və yaxud da bunu söyləmək lazım idi. Ancaq təbii ki, bunların heç biri yoxdur. Yəni, ömrü əslində, səhv eləmirəmsə, maşın qayırma fakültəsini bitirən bir şəxs və yaxud da İranın dini liderinin Azərbaycandakı nümayəndəsinin sürücülüyü ilə məşğul olduğu iddia edilən bir şəxs, bu günlərim din xadimi olaraq ortaya çıxarılan, məscid imamı edilən, ondan sonra müəyyən şəxslərin vasitəsi ilə yenə də gündəmdə saxlanılan, bəzi saytlara ödənişlər edilərək onun çıxışları ilə bağlı PR-ı reklama aparılan bir zavallı çıxış eləyir və dini elə bir şəkildə təqdim eləyir ki, gətirib bir neçə məsələni bir yerdə elə şəkildə insanlara çatdırır ki, sanki din anlayışı budur, sanki İslam budur, sanki Allahın göndərdiyi Quran bunlardan ibarətdir. Halbuki bunların heç biri yoxdur. Orada deyir ki, məsələni necə gətirir? Ət ağaya inanırsınızmı? Birinci növbədə deyilən anlayış nədir? Ət ağaya inanmaq deyilən bir anlayış varmı? Və yaxud da hər hansısa bir ağaya, hansısa imama, hər hansısa bir şəxsə inanmaq məsələsi İslamda varmı? İnanmaq ümumiyyətlə nədir? Məsələn, ingilis dilində bildirilən belief sözü inanmaq mənasından gəlir. Amma Qurandakı iman sözü, trust, ingilis dilindəki o trust, yəni güvənmək, etibar etmək mənasındadır. Yəni bunları ayırmaq lazımdır. Çünki Allahın özünün adlarından biri əl-mümindir. Yəni güvən verəndir. Yəni, biz bunları bilmədiyimizə görə bu cürə təqdim eləməyin bir əsası varmı? Məsələn, deyir ki, adam Ət ağaya inanmaq və yaxud da hər hansısa bir şəxsə inanmaq, hər hansısa dinlə əlaqəli bir şəxsi qəbul eləmək. İnsandan soruşarlar, imanın şərtlərində bu varmı? Bəqərə surəsinin son ayələrində bildirilən imanın o 5 şərtindən hər hansısa birində kiməsə, hansısa şəxsə inanmaq anlayışı varmı? Yəni, bu necə bir absurd yanaşma ola bilər? Bu necə bir din anlayışı ola bilər? Bu necə bir dar təfəkkürün nəticəsi ola bilər? Orada sonra qeyd edilir ki, bu insanlar kimin layihəsini icra edirlər? Yəni, əgər həqiqətən bir haqqı deyilirsə, Allahın bir ifadəsi çatdırılırsa, Allahın sözü insanlara təqdim olunursa, burada hansısa layihədən söhbət eləmək əbəsdir. Çünki əgər Allahın kəlamı insanlara çatdırılırsa, bu Allahın layihəsidir. Allahın insanların adam olması ilə bağlı bizə yol göstərən Quranın ayələrinin çatdırılması ilə bağlı bir layihədir. Yəni, bu layihəni həyata keçirənləri sadəcə mən alqışlayaram. Amma əks argumentlərlə bunların dediklərinin yalan olduğunu deyə bilərsinizsə, onu da alqışlayaram. Amma etdiyiniz sadəcə cümlələri bir-birinin ardınca düzüb söz yığından ibarət olaraq insanlara bunu təqdim eləməyin heç bir əsası yoxdur. Bu din anlayışı deyil. Orada qeyd olunur ki, həmin adam danışığında deyir, Mir Mövsüm ağaya inanmırsa, niyə minlərlə insan axışır ora? Yəni, bu nə məntiqdir? Yəni, Allah hansı ayəsində çoxluğu göstərir, bildirir? Yəni, minlərlə insanın hər hansısa bir yerə axışması onun doğru olduğu mənasından gəlirmi? Və yaxud da 10 minlərlə insanın hər hansısa bir yerə axışması həmin məsələnin həqiqət olduğunu göstərirmi? Və yaxud da 100 minlərlə, hətta milyonlarla insanın axışması həmin məsələnin gerçək olduğunu, həqiqət olduğunu, haqq olduğunu biruzə verirmi? Bu bizə nə isə dəlildirmi? Ona qalsa bu günlərim sayı milyarddan çox olan buddistlər haqqında nəyi deyəcəksiniz? Bu günlərim yenə də sayı
milyardan artık olan Hinduizm dinine mensup olan insanlar hakkında ne diyeceksiniz? O zaman onların elədikləri mi doğrudur? Yani bu günlerim yine de ümumi götürən məzhəbləriyle birlikte Müslümanlardan artık olan Hristiyanların özünün yanaşmaları, Allah'ı ata, oğul ve müqəddəs ruh olarak təqdim etmeleri bu ne kadar doğrudur? Allah ise bir tane Kur'an-ı Kerim'de açın baxın Təkasür suresi var. Təkasür suresinde həmin o çoxluq deyilən anlayış yerlə yeysan edilir. İnsanların daha azının şükür elədikleri Kur'an-ı Kerim'de bildirilir. Və sayır. Çoxluqla bağlı bir çox, çoxluğu tənqid eləyən bir çox ayələr var. O ayələrə baxmaq lazımdır. Bunun için de heç olmasa Kur'an'dan xəbərdar olmaq lazımdır. Heç olmasa Kur'an'ı sadəcə avazla oxumaq deyil. Kur'an'ı sadəcə olaraq sırf hansısa aylarda oxumaq deyil. Hansısa ölülərin arxasında oxumaq deyil. Kur'an'ı düzgün şəkildə mütaliə eləmək lazımdır. Bunları bilməkdən ötəri. Bunları analiz eləməkdən ötəri. Bunları tədəbbür eləməkdən ötəri. Bunları aram aram oxuyub dərk eləməkdən ötəri. Sonra deyilir ki, bu məsələ milli təhlükəsizlik məsələsidir. Dövlətə xəyanətdir. Bunlar nə yeyib, nə içirlər? Yəni, həqiqətən bu insanlar nə ilə qidalanırlar? Yəni, bir insanın hər hansısa bir məsələni sorğulaması, bunu müzakirəyə çıxarması, bununla bağlı bir polemikanın açılması, həmin o insanları milli təhlükəsizliklə qorxuzmaq və yaxud da bunu dövlətə xəyanətlə ittiham etmək, inanın, ən azından zavallılıqdır. Ən azından dindən bir xəbərlikdir. Ən azından hər hansısa mövzunu başqa bir məsələ ilə əlaqələndirməkdir, dəyişdirməkdir. Yəni sizin kimi insanların əksinə özünüzün başqa bir ölkə olaraq bilməyib, məsələn İranın dini liderini və yaxud da oradan hər hansısa bir ayətullahı və yaxud da ayətullahul üzmə adlandırdığınız şəxsi təqlid etməyinizin nəticəsidir. İslamda isə bunların heç biri yoxdur. Bunlar İslam deyil. Bunlar sizin İslam adı altında uydurduğunuz bir dindir. Sonra orada deyir ki, min illərdir xalqın inandığı inanc. Yəni Peyğəmbərimiz gəldiyi zaman da orada da min illərdir xalqın inandığı inanc bütpərəstliyidir. Onlar da Lat, Hubel, Uzza, Mənat və s. kimi bütlərə inanırdılar. Onlara sitayiş edirdilər. Həm o Kəbənin içində yüzlərlə elə bir bütlər var idi. Yəni o zaman Peyğəmbərimiz gəlib, haqiqəti insanlara çatdırdığı zaman, haqqı insanlara göstərdiyi zaman, bildirdiyi zaman, o zaman o insanlar da o söz deyirdilər, biz min illərdir gələn bir inanca mı qarşı gəlirsən? Yəni sizin dediyinizdə bir paralelliyi apardığımız zaman, sizin həmin o Məkkə müşriklərinin dediyi sözdən fərqiniz nədir? Özünüz ona qərar verərsiniz. Sonra belə bir ifadə işlədilir ki, orada övliyalara məhəbbətə görə bizdə baş kəsənlik yoxdur. Birincisi, gəlin belirleyək. Övliya nə deməkdir? Vəli sözü nə deməkdir? Allah Quran-ı Kerimdə vəli sözü, dost sözü, hayan sözü ilə bağlı deyir ki, Allaha güvənənlər Allahın dostlarıdır. Hətta orada vəli sözünün cəmi olan əvliyə sözü keçir. Yəni, Allahın dostları deməkdir övliyalar. Yəni, birincisi, bir insanın hansının övliyə olub olmadığını siz hardan bilə bilərsiniz. Ya Allahdan buna dair bir xəbəriniz olmalıdır, ya özünüz elə bir övliyə olmalısınız ki, yəni güya həmin sizin dediyinizdən çıxaram ki, həmin səviyyədə başqa bir insanın da övliyə olduğunu bilib başqalarına xəbər verirsiniz. Yəni bu ikisi də uydurma olduğuna görə, bu ikisi də olmayacağına görə demək ki, siz ən azından yalancısınız. Yəni, yaxud da dini bilmədən yalan söylüyorsunuz. Yəni ona görə bunları dəqiq araşdırmaq lazımdır. Ondan sonra deyirlər ki, bu cür inancları, ağla, məntiqə söylənən inancdır. Yəni burada harda da ağıl, burada harda da məntiq. Heç olmasa bir fəlsəfə oxuyanda, İslam fəlsəfəsi oxuyanda, din fəlsəfəsi oxuyanda birinci növbədə insanlara öyrədilən məsələlərdən biri məntiq olur. Əgər bu məsələdə bir məntiq apara bilmirsinizsə, məntiq yürüdə bilmirsinizsə, məntiqin nə olduğunu bilmirsinizsə, həmin o sözü içi boş necə işlədə bilərsiniz? Yəni bu bilirsiniz nəyə oxşuyur? Sizin özünüzün bağlı olduğunuz qurumun rəhbəri kimi vicdanın nə olduğunu bilməməyinizin nəticəsidir. Vicdanın nə olduğunu bilmədiyinə görə o insan həmin o sözün içinin boş olduğunu qeyd eləyirsə və bunu bilmədən bunu bu şəkildə insanlara təqdim eləyirsə, sizdən başqa nə gözləmək olar? Yəni siz konkret olarak bu günlərim İranın dini liderinin Azərbaycandakı nümayəndəsinin hər hansı bir sözləri ilə və yaxud da sizin şeyxinizin işlətdiyi sözlə ki, biz İranın həmin o dini liderinin fətvası ilə Qarabağı
işğaldan azad eləmişik, siz də həmin o şəxsin özünü müdafiə edirsinizsə, yəni dediyiniz həqiqətən məntiqə zid fikirlərlə onu müdafiə edirsinizsə, sizdən başqa nə gözləmək olar? Yəni, bəzi kütlədir, bəli, sizin arxanızda gedir. İnanıram. Çünki niyə? Kütlə düşünmür, kütləyə sərf eləyir. Sərf eləyən sözləri deyirsiniz. Çünki siz onlardan maliyyələşirsiniz. Çünki sizin insanlardan başqa gözləntiləriniz var. Halbuki Allah isə həmişə elçiləri vasitəsilə göndərilərkən bilirsiniz nəyi deyirdi? Deyirdi ki, biz insanlardan heç bir zaman heç bir muzd, mənfəət gözləmirik. Amma siz işiniz yox, gücünüz yox, işiniz bundan bağlı olan məsələlərdir. Yəni ona görə də heç nəyi açıq deyə bilmirsiniz. Və yaxud da bilmədən həmin o kütləyə uyğun, xoş gəlsin deyə sözlər sərf edirsiniz. Və yaxud da onların rahatlada biləcək, onların elədikləri günahlarına, haqsızlıqlarına, ləyaqətsizliyinə haqq qazandıraraq onların yanında, ətrafında ola bilirsiniz. Ona görə məsələyə biraz bu prizmadan baxın. Fikirləşin ki, mən bu insanlara görə deyil, Allaha cavab verəcəm. Mən bu insanlara deyil, Allaha cavab verəcəm. O zaman həqiqətən haqqı dərk etmək üçün papağınızı qoyun qarşınıza, fikirləşin. Ki mənim elədiyim Allahın göndərdiyi kitaba uyğundur ya deyil. Allahın bizdən bildirdiyi və sorğu-suala tutacağının bildirdiyi Qurana əsaslanır ya əsaslanmır. O zaman haqqı düzgün şəkildə dərk eləyib çatdıra bilərsiniz. Sonra qısa olaraq bir iki məqam da qeyd edeyim. Orada qeyd olunur ki, Kəbə evinin qabağında pir yaradıblar. Məqamı İbrahimi pir kimi deyir. Orada İbrahimin ayaq izi deyilir. Yəni, həqiqətən sizin bu yanaşmanız o cürə onu Məqam İbrahimi, İbrahim Peyğəmbərin ayaq izi kimi təqdim eləyənlərin qədər həmin o dar düşüncənin nəticəsidir. Məqam İbrahimi həqiqətən əgər Allah orada namaz qılmağımızı istəyirsə, Məqam İbrahimi siz orada güyə İbrahim Peyğəmbərin ayaq izi olan bir yer kimi təqdim eləyirsinizsə, o cürə onu da pir deyə sayırsınızsa, bu həm sizin, həm də qarşı tərəfdə olan o bəzi düşüncəli, dar düşüncəli, insanların gəldikləri nəticədə. Halbuki məqam İbrahim, İbrahim Peyğəmbərin həc üçün elədikləri məqamdır. İbrahim Peyğəmbərin həc üçün hazırladığı yerlərdir. Həmin o yerlərdə edilən ibadətlə bağlıdır. Yoxsa gəlib orada ayaq izinin olduğu yerdə namaz qılmaq deyil. Yəni, bilirsiniz nədir? Bu, həqiqətən məqam sözünü araşdırmamağınız, Quran-ı Kərimdə bunların hansı mənada işlədiyini görməməyinizin nəticəsidir. Xahiş edirəm, bunları araşdırın. Yəni, zaman varkən, fürsət varkən bunu dəyərləndirin. Ola bilsin ki, mənim sözlərim, danışıqlarım sizə biraz acı gələ bilər, biraz fərqli gələ bilər, eşitmədiyiniz tonda ola bilər, həmişə sizə yaltaqlanan insanlara uyğun gəlməyə bilər. Amma xahiş edirəm, araşdırın. Yəni, Allahın kitabını, çünki mən araşdırmışam, araşdırıram da. Allahın kitabını öyrəndikcə görürük ki, bizə öyrədilən din insanların uydurub Allahın adından təqdim edilən dindir. Yəni, Allahın adı ilə aldadılan bir dindir. Allaha öyrədilən bir dindir. Bunlar hamısı Quran ayələrdir, bilirsiniz sizə. Sonra da ora bir məqam qeyd edilir. Yaqub Peyğəmbərin Yusifin köynəyin gözünə çəkməsi və gözünün açılması. İnşallah o haqda bir video hazırlayacağım. Yəni, bu da çox absurd bir şeydir. Yusif Peyğəmbərin gözü tutulubmuş. Güya oğlunun köynəyi gəlir, o köynəyi gözünə sürtür, göz açılır. Orada birincisi, qamis deyilən söz, köynək hansı mənadadır? Ümumiyyətlə, gözün açılması, orada ayın sözümün geçir, yoxsa bəsar sözümün geçir və s. Bunları araşdırdığınız zaman görəcəksiniz ki, bunların heç birinin həmin o iddiaların əsası yoxdur. Bəli, bilirəm, ilk dəfə işləyəcəksiniz. Çünki sizin oxuduğunuz, əgər oxuyursunuzsa, təfsirlər, qulaq asdığınız həmin o müəyyən ayətullahlar, hüccətül islamlar və s. bunlar haqqında mənim deyəcəyim bu məsələdə dedikləri bir sözü indiyə qədər eşitməmişəm. Deyiblərmi? Desələr başım gözüm üstündə. Varmı? Bilmirəm. Amma mənim indiyə qədər bildiklərim, oxuduqlarım, həmin o şəxslərdən eşitdiklərim onu göstərir ki, xeyr, bu haqda deyilməyib. Deyilsəydi, çünki bu fikir heç olmasa müzakirəyə çıxardılardı. Sonra bir dənə orada həqiqətən şirkə gətirə biləcək bir söz deyilir. Həmin siz orada qeyd edirsiniz ki, insan Allahı sevirsə, İmam Hüseyni də sevir. Yəni, Allahı sevmək, İmam Hüseyni sevməklə mələqələndirirsiniz. Yəni, bu nə absurd düşüncədir. İmam Hüseyin belə bir söz deyən insana qarşı özü necə rəftar eləyərdi? Bu sözə haqq qazandırardı mı? Sonra deyirsiniz ki, İmam Hüseyni Allaha görə sevir, qəbrini də ona görə sevir. Dinin gözəlliyi budur. Yəni, bu dinin gözəlliyidirmi? Və yaxud da ümumiyyətlə, bu dindirmi?
Peyğəmbər qalıb bir kənarda, hətta Peyğəmbərin övladları qalıb bir kənarda, hətta Peyğəmbərin kürəkənləri qalıb bir tərəfdə, hətta həmin o İmam Hüseynin özünün qardaşı, atası qalıb bir kənarda, anası qalıb bir kənarda, sırf biz bu məsələnin bu şəkildə təqdim eləmənin bir mənası varmı? Yoxsa bu həqiqətən Fars düşüncəsinin gətirdiyi bir nəticəsidir. Niyə? Çünki İranın həmin dövrdə mövcud olan imperiyası olan Sasani imperiyasının axırıncı hökmdarı, 3-cü Yəzdürgürdün qızı Şəhrubaninin İmam Hüseynin xanımı olması ilə əlaqəlidir. Bəlkə buna görə həmin o yanlışı siz də davamlı olaraq təkrar edirsiniz, gətirib insanlara təqdim edirsiniz. Yəni ona görə mənim hər birinizdən, dəyərli dostlar, dəyərli insanlar, sözüm, son sözüm Allah'ın kitabına gəlməyinizdir. Allah'ın kitabını oxumağınızdır. Hətta Allah'ın kitabını oxuyarkən, tərcüməsini qeyd edərkən altından xətt çəkməyinizdir. Hətta qırağından bir kənarından yazmağınızdır ki, Allah belə bir söz deyə bilərmi? Allah bunu deməklə bizdən istədiyi nədir? Və yaxud da fikirləşin ki, həqiqətən mi bu kitab 7-ci əsrdə gəlmiş insanlara şamil olan bir kitabdır, 21-ci əsrdə gələn və yaxud da gələcəkdə gələcək insanlara aid olmayan bir kitabdır. Yəni və yaxud da hər hansısa bir ayə həmin dövrə aiddir, amma günümüzə aid deyil. Deyildiyi kimi bəzi məsələləri mütləq sorğulayın, bəzi məsələləri mütləq üzərində düşünün. Yəni, özünüz araşdırmağa çalışın. Bəzən araşdırarkən ayələri bir yanaşı qoyaraq, puzzle-ın o digər bölümləri kimi bir araya gətirin, görün həqiqətən o ayələrdən nələr açıqlanır. Çünki o kitabı ən gözəl şəkildə açıqlayan Allahın özüdür. Kitabı göndərən Allah özü açıqlayır orada. Əziz dostlar, gözəl insanlar, bu qısa video ilə bu günlərim indi söhbətimizi yekunlaşdırıram. İnşallah başqa bir neçə məsələlərlə bağlı da sizlə birlikdə bir video söhbət eləyib fikirlərimizi bölüşərik. İndi isə sağ olun, Allah'a əmanət olun.